Ötən gündən başlayaraq şimal bölgəsində hava şəraiti kəskin dəyişib. Yaz fəsil olmasına baxmayaraq Quba və Qusar rayonlarına qar yağıb. Ən çox qar 15 santimetr olmaqlı Qız Kəndində müşahidə edilib. Bundan başqa Xaltan, Aydınkənd və Buduq kəndlərinə 10 santimetr qar yağıb. Quba şəhərində isə qarın qalınlığı 3 santimetr təşkil edib. Temperatur əvvəlki günlərlə müqayisədə 8-10 dərəcə aşağı enib. Qədimdən qar ruzu bərəkət rəmzi hesab olunub, amma burada söhbət vaxtında yağan qardan gedir. Qubada yaz fəslə olmasına baxmayaraq qış abu havası yaşanır və gördünüz kimi qar da yağır. Bunun isə cətfərfətli bitkilərinin bəzilərinə müəyyən xeyri varsa, bəzi bitkilərə isə ziyanı müşahidə edilir. Xüsusən hazırda çiçəkləmə dövründə olan çerdəkli bitkilərə müəyyən qədər ziyanın olduğu bildirilir. Qarın yağması əkinçiliklə məşğul olan fermerləri sevindirsə də, bağçılıqla məşğul olan bağbanlar narahatlıq keçirir. Xüsusən çəvrdəyili meyvə bağı olan təsərrüfat sahibləri daha çox təşviş içərisindədirlər. Baxmayaraq ki, rayonun düzənlə hissəsinə yağan qar əleyh, bununla belə fermerlərin narahatlığı davam edir. Dünənən başlayan ıı, bu qar, sulu qar, qar həmçinin yağış biz fermerləri sevindirir, çünki ə e, hal-hazırda taxılın e, taxıl sahələrinin suya ehtiyacı olduğu üçün taxılın yetişməsində, onun inkişaf etməsində, boy atmasında böyük bir xeyri və səmərəsi vardır. Bildiyimiz kimi hal-hazırda çiçəkləmə dövründə olan e, çəryəyi meyvələrə xüsusilə e, ziyan vurur. E, bildiyimiz kimi bura qayçı, e, şaftalı, e, alça ə nektarin belə baş, digər sortlar daxildir. Biz fermerləri narahat edən odur ki, yəni bu güclü hava da yəni ağaclara yer vurmaq təhlükəsi olur. Yəni havalar belə davam eləyərsə, yəqin ki, bizim məhsuldarlığa böyük təsir olacaq. Çanta-selfatı üzrə mütəxəssis Məddət Qurbanov bildirir ki, qarlı hava şəraiti eləcə də temperaturun kəskin şəkildə aşağı düşməsi bir sıra cəridəcəkli meyvə bitkilərində məhsuldarlığa təsir edə bilər. Bunun üçün fermerlər müəyyən profilaktik müalicə tədbirləri görməlidir. Hava şəraiti yer soyuq olsa, şaxta olsa, birinci növbədə ərik çiyən qayısı bitkisinə bu mənfi təsir göstərə bilər. Həmçinin digər bitkilərə də müəyyən dərəcədə məhsuldarlığı mənfi təsir göstərə bilər. Nə əgər 0 dərəcədən aşağı temperatur olsa yer, yəni 1 dərəcə şaxta olsun, 2 dərəcə şaxta olsa, birinci növbədə bu ərik bitkisinə mənfi təsir göstərə bilər. Belə hava şəraitinin qarşısını almaq, yəni şaxtanın təsirinin azaldılması üçün çərilmiş bağlarda saman yığımdır, saman yandır əmaq lazımdır bir neçə yerdə bitüstü verməylə biz çaxtanın qarşısını ala bilərik. Eyni zamanda hava açılan kimi sifridinin tərkibli fungisidlə, yəni preparatın içərimə şaparlılmadır ki, həm də məhvi təsirinin qarşısını ala biləcək. Qeyd edək ki, idrometeoroloqların verdiyi məlumata əsasən şimal bölgəsində yağıntılı hava şəraiti aprel ayının 3-ünə dək davam edəcək. Qarşıdakı günlərdə temperaturun yüksələcəyi proqnozlaşdırılır.